Salam, atəşkəs olduğuna inanıb, özü-özünü aldadan və bu inancına görə də bir ucudan vətən oğullarını, vətən torpağını tapşıran mübariz, amma səbirli xalqım. Bəli, səbir deyə-deyə, lazım əfəndini gözləyə-gözləyə itirdik və itiririk torpaqlarımızı, övladlarımızı, hörmətimizi. Dünya bizə torpaqlarını geri ala bilməyən qorxaq millət kimi baxır. Gəlin, özümüzə bir sual verək. Biz beləmi xalqıq? Məyər biz qorxaqıq? Harada idik, hara gəldik, necə idik, necə olduq və ya bizi nə günə qoydular? Arda-arda ordumuz 2 şəhid verdi, Mayor Agil Omarov və əskər Elşən Xəlilov. Allah rəhmət eləsin, amma Allah səbir verməsin. Verilən xəbərlərə görə əskər Elşən Xəlilovun ölüm əmrini verən Ermənistanın müdafiə naziri David Tanayan bunu icra edən əskərləri təltif edib. Bəs biz nə edirik? Bizim müdafiə nazirimiz nə edir? Hə, yadımdan çıxmışdı. Lazımı ən çox gözləyən məhz odur. Əvəzində gülünc açıqlamaları ilə onsuz da əsəbi olan xalqı bir az daha əsəbləşdirən Zakir Həsənov deyir ki, sülh yolu ilə alınmazsa torpaqlarımızı digər yolla alacağıq. Biz hələ ki çalışırıq sülh yolu ilə. Sülh yolu ilə alınmazsa digər yola da biz əl atacağıq. Bunu hamısı bilirlər. Bir dəqiqə də gələcəkdə qorxursuz. Hamınız qorxaqsınız. Hələ ki beynəlxalq belə deyək, vəziyyət bunu bizə imkan vermir. Biri var idi, biri yox idi. Bir baba ilə nənə var idi. Ha, bəs türün də. Bugün sabah artıq 20 il olacaq ki, eyni nağılı danışırsınız millətə. Hər bir ordu rəhbəri bütün dünyada, bütün ölkələrdə vəzifəsi ordunu daimi döyüş vəziyyəti, yüksək döyüş vəziyyətində saxlamaq və ordunu müharibəyə hazırlaşmaq. Təbii ki, olan vəziyyətə uyğun və qabaqda irəlidən gələn təhlükələrə uyğun. Ay qardaş, ay əmi, ay cənab, ay müəllim, hansı qarşıdan gələn təhlükə? Ay kişi, torpaqlar düşməndədir. Vertolyot parkını yeniləyibdi. Bizim istifadəmizdə ən müasir, bilirsiniz ki, Mi-35, Mi-24N, Mi-17 helikopterlər var. Aptos! Hörmətli general, siz bu saydıqlarınızı deyəsən kolleksiya üçün yığırsınız. Bunları bizdən yığılan vergilərin hesabına büdcəyə yığılan vəsaitdən alıb veriblər ki, bu silahlardan düşmən əleyhinə istifadə edərək torpaqları geri alasınız. Yəni ki, ermənilər, işğal olunmuş Qarabağ və biz. Bu silahlarla ermənilərdən Qarabağı geri almaq. Anladınız mı? Yazın Azərbaycanın inkişafından, yazın Azərbaycanın günü-gündən, belə deyək, dünyada artan nüfuzundan. Zakir müəllim, hansı nüfus? Siz Azərbaycanın müdafiə nazirsiniz və bütün dünya bizi məğlub olmuş və öz torpaqlarını geri ala bilməyən bir xalq kimi tanıyır. Siz bunu artan nüfus sayırsınızsa, onda yerdə qalan torpaqları da verin ki, nüfuzunuz 1-5 artsın. Atış vaxtı biz orada dağlar var, dağlara tərəf atırıq. Bizim belə deyək, maketlər dağlar tərəfdə durubdur, tank onu vururmuş. Orada həmişə, deyirəm, 70 il orada atılır. Dəyib ora, görün necə bu hal baş veribdir, dəyib ora belə çıxır ki, orada indi komissiya işləyir ki, orada dağ ərəfəndə qaya var. Qaya üzər, bu yağışlar olubdur, bilmirəm, atışlar olubdur, qayaya dəyibdir və 18 kilometr uçubdur, gedib düşüb ora. Bu adi dəmirdir, yaxşı ki, heç nə olmuyor. İski söhbətlərdir, alayı. Mən bu suala ətraflı cavab verəcəm, çox geniş verəcəm. İlk növbədə deyim ki, Azərbaycan, dediniz ki, xalqı, Azərbaycan ordusunun Ali Başkomandan başda olmaqla qələbəsini gözləyir və mən sizə dedim ki, qələbə artıq biz sizə nümayiş elədik. Deyəsən, dünyanın ilk süni intellektin məmurları bizim ölkəmizin qismətinə düşüb. Axı, bizim inkişafımız analogsızdır. Belə analogsız inkişafın da belə analogsız məmurları olmalıdır. Mən bu suala ətraflı cavab verəcəm, çox geniş verəcəm. İlk növbədə deyim ki, Azərbaycan, dediniz ki, xalqı, Azərbaycan ordusunun Ali Başkomandan başda olmaqla qələbəsini gözləyir. Və mən sizə dedim ki, qələbə artıq biz sizə nümayiş elədik. Ən çox istifadə edən adam vardır ki, bəs beynəlxalq hava limanları həbs vardır ki, əksəriyyəti yolum dünyaya gedəndə Bakı ilə İstanbul arasında
ən belə yaxşı trafik var 2021-ci il üçün və ilk növbədə o mən demişkən ki, sektorial inkişafçı cürbəcür o biri nazirlər də ümumi milliliyə edirik. Biz nə eləyə bilərik, ağa bala?